Qarabağın fan klubu olan İmarət Avropa Ligasının qrup mərhələsinin 6-cı turunda bugün Freiburgla Bakıda keçiriləcək maçla bağlı stadiona gələcək azərkeşlərə müraciət edib. Gol.az istinadla xəbər verir ki, müraciətdə hamıdan oyun zamanı Azərbaycan bir olsun, istəməyən kör olsun şuarını səsləndirməsi xahiş olunub. Axşamki oyunda Azərbaycan bir olsun, istəməyən kör olsun şuarına bütün stadionun qoşulmasını xahiş edirik deyə bildirilib. Xatırladaq ki, bugün Tofiq Bəhramov Respublika stadionunda keçiriləcək Qarabağ-Freiburg oyunu saat 21:45-də başlayacaq.